Koronavirusa yoluxan Goranboy rayon icra hakimiyyəti başçısının birinci mavini Ceyhun Həsənovun səhhəti yaxşıdır. Bunu Ağaraza açıqlamasında Goranboy rayon icra hakimiyyətinin təminatı və təhlil sektorunun müdiri Faiq Muradov deyib. O bildirib ki, başçı mavini ev şəraitində müalicəni davam etdirir. Qurumun rəsmisi virusa yoluxan icra başçısı Məhərrəm Quliyevin həyat yoldaşının səhhəti barədə məlumata olmadığını bildirib. Qeyd edək ki, iyunun 24-də Goranboy rayon icra hakimiyyəti başçısının birinci mavini Ceyhun Həsənovun və başçının xanımının virusa yoluxması barədə məlumat yayılmışdı. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.